Azərbaycanda 1000-dən artıq çay vardır. Respublikanın əsas su damarı olan Böyük Kür çayı 1000 kilometrlərlə uzanıb gedir. Çevirdə qüdrətli su elektrik stansiyası tikilir. Bu yerlərdə nəhəng Mingəçevir dənizi yaradılacaqdır. Lakin Samuq meşəsinin zəngin sərvəti tamamilə məhv olmayacaqdır. Mingəçevirlilər meşənin cins və vüqarlı ağacları ilə yeni sosialist şəhərini abadlaşdıracaq və onu daha da gözəlləşdirəcəklər. Qədim türk torpağı Azərbaycanın dilbər güşəsi. Bulaqları neçə dərdin dərmanı. Keçilməz meşələri yadelli işğalçılara və rus istilaçılarına qarşı vuruşan Məmməd Qasım kimi igidləri öz qoynunda qorumuş dünyada məşhur torpaq, sürü-sürü mal qarası, bərəkətli torpaqları yaddaşlarda qalan Samıq. Samıq, bütün var dövləti ilə, qədim abidələri ilə, ulları uyuyan qəbristanlıqları ilə su altında əbədiyyətə gömülmüş. Elə də olar. Samıqda bilirsiniz, mən hər halda bu Samıq varmış da. Bəli, bəli, bəli. Bilirsiniz, ağsaqqallardan eşitmişəm, öz valideynlərimdən eşitmişəm. Ümumiyyətlə, burada Samıqın ziyalılarla mənim çox söhbətim olub. Burada çox, bilirsiniz, daş kitabələr, sərdabələr, qədim məscidlər. Hətta burada qəbr üstü demək at fiqurlarından. Burada demək güzel məscidlər var. Bəli, bəli. Möhtəşəm məscid. Burada Gəncə tərəfdə o Qarasaqqal kəndində burada böyük bir pir var. Sıracəddin ağanın ocağı deyirlər. Bəli, bəli, eşitmişəm. Gəncədə tanınmış bir demək nəsildir. Bilirsiniz, barım mən. O bayaqda dedik, bu yerə, bu torpağa bağlılıq, bu yerə bağlılıq, sizin bağlılığınız adamda çox belə müsbət fikirlər oyadır. Çünki torpağımızın, vətənimizin, anamız Azərbaycanın qədim güşələrindən biri olan
Yəni bu torpaq, bu ərazi ki, Samıx adı ilə adlanıb, bunun kökü çox qədim vaxtlar. Mənim haqqımda deyim ki, bizim Samıxlılar bu səslana mincə çevirədilər. Bunların aqsaqqalları da, qarasaqqalları da, uşaqları da, qadınları da o qədər Bayram müəllimə razıdırlar ki, deyin ki, niyə? Mincə çevir şəhərini biz bu səs yaşayırıq, buradan köçüb. Bayram müəllim Samıxlıların adından Samıx şişəsi adı verdirib. Samıx şişəsi adı, böyük bir Samıx şişəsi adı. Hoş gördük. Ne dersin Esat'la? Sağ olasın. Maşallah yakışsın. Sağ olasın. Maşallah. Sağ olasın. Samuk'un hası kentleri yadınızdadır. Samuk'un hepsi yadınızda. Topullu, Kömer. Evet. Aşağı Samuk, yukarı Samuk. Aşağı Samuk deyince siz Kara Sakalı değilsiniz. Kara Sakalı işte. Kara Gazi. Sakal değil. Ha. Aşağı Kara Sakal, yukarı Kara Sakal. Nasılsın? Sen ne diyeceğim? Hoş geldin, sabah geldin. Çok sağ ol. Ben çok şanım sen geldiğinde. Ben de çok şanım, çok mutluyum. Ben de tamamen sizi tabaklara. Garip şehre, ne de burada eş gibi tanımlara. Allah isterse çok şey olur. Sağ yani sağ dünyayı bir ucundan gelip bir ucundan bir günde buluruz inşallah. Çok sağ ol. Allah rahmet eylesin. Allah razı olsun. Yalnız şimdi ben özüme bir rahatsız baktım ki ben buna söz vermişim gözüme ki ben mütlakaten torpağını bizim bu elin, obanın, Azerbaycan'ın iki doğumunun kabri üstüne getirip onu ben sökeceğim. Çok müteşekkir olduğumuzu söyledik zaten. Çok hoşnut olduk. Bu sizin gayretinizdir, arzunuzdur. Geldiniz Savurda'dan bu toprağa da getirdiniz. Önemli olan tabii toprağın oradan buraya gelmesi değil. Önemli olan onun hatırlanmasıdır. Önemli olan bu hatıranın yok olmamasıdır. Önemli olan bu insanların adlarının izlerinin silinmemesidir. Gerçi Allah'ın izniyle bu insanlar kimse hatırlamasa da onların adları izleri silinmez. Onların yaptıkları, mücadeleleri unutulmaz. İstanbul'dan Moskova'ya gelmeye, demek bir Türk torpağı olan Kırgızistan'a gelip çıkmışam. Buradan da demek Kazakistan'a gelmiş olmalı. Bu demek Kazakistan karpuzudur, Azerbaycanlıların emeğinin məhsulu. Bayram, çok hoş gelmişsin. Sen ilin günün bu vaxtı əziyyət çekip bir uzak mesafeden qadam bası bizim kəndə gəlmişsən, özəki bir dərin məqsədlə gəlmişsən, babamızın adın açmaq istəyirsən, qeyd eləmək istəyirsən. Bu haqda sənə elin adından, ailəmizin adından sənə öz minnətdarlığımızı bildirmək istəyirik, sənə təşəkkürümüzü çatdırmaq istəyirik. Çox sağ ol, Allah səni salamat eləsin. O gün olsun bu başladığın iş axıra kimi öz vəzifəsinə yetsin, öz dərəcəsinə çatsın, öz nəticəsini tapsın. Allah sağ ol. Sağ ol. Şəmil dayının demək köməkliyi ilə biz
Həcər nənənin qəbrini demək çətinliklə tapdıq. Şəmil dayı, siz öz minnətdarımızı bildirək. Buyurun, xoş şad olsun. Sağ olun. Bu gül dəstələrində Həcər nənənin üstünə qoyuruq. Baxışlar, Rüşşas Nazivay Zaqtav. Правильно? Да, да. Хорошо. Вот этот семи вот так. Общий вид. Пойди, пойди, пойди. Məni şan şöhrətə çatdırdı anam Mingəçevir. Ruhumun məskəni şair, şəhərimdir şəhərim. Gözlərimin nurudur doğulduğum bu torpaq. Nur məndə qalasıdır, mən nurda qalasıyam. Ey anamın gözyaşı, ey atamın başdaşı. Ey mənim həyatımın qəmdən çatılan qaşı. Dar ayaqda dayanıb sizinlə yanaşı. Bu elə, bu obaya, bu yurda qalasıyam. Onsuz mənim ömrümün yaşılı alı yoxdur. Onsuz mənim bəxtimin atı var, nalı yoxdur. Mənim bu şəhərdən savayı ayrı bir yerim yoxdur. Dünya köşk olsa da mən burada qalasıyam, mən sizlə qalasıyam.